Tens formun son test bölməsinə gəldik. 11-ci sinif testinin tens formunun axırıncı testindəyik. Getdik. F variantıyıq. F variantında uşaq var. Yox. Qırmızı eləyək getdik. Birinci suala baxaq. The document we need. Bizim ehtiyacımız olan dokument will be signed. Bende. 11. sınıfta deyəsən bütün testleri passive active voice üzerinden eriblər. Yani passive voice, active voice ile, yani məlum məhsulla çalıştırmağa çalışıblar tələbələrə. C variantı doğrudur. Dokument imzalayar yoxsa imzalanar? İmzalanar. Dokument özü imzalanmaz. Özü imzalanmaz, imzalanar. Yani imzalamaz, imzalanar. Ona göre məhsulla bir dənə C variantındadır. Həm də in a month, gələcək zamanın göstəricilərindən ola bilir. Hər zaman yox, çox vaxt ola bilər. Ehtiyacımız olan dokumentlər bir ay içində imzalanacaq. Birinci sual dedik, ikinci suala keçək. We that point of the treaty when you pointed us. When you phoned us. When you phoned us, sən bizə zəng eləyəndə, keçmiş zaman keçəcəyi, we were discussing. Biz müzakirə eləyirdik. Demək, anlaşmanın mahiyyətini. Treaty anlaşma deməkdir. İndiki zamanları çıxırıq. A variantında çıxan çünki A variantı məhsuldur. Burada isə tamamlıq budaq cümləsində we were discussing that the point of the treaty. Biz müzakirə eləyirdik. That point of the treaty. Biz yani burada tamamlığı var, ona göre məhsul qoya bilmərik. A məhsul passive voice'da onu çıxdıq, qaldı. B variantı qaldı. Üçüncü testə gələk. The pen from the table. Pick it up, please. Zəhmət olmasa onu qaldır. Qələm düşüb. Has fallen. İndiki zaman olduğuna göre burada pick it up, əmr verirsən, götür onu qaldır. İndiki zaman olduğuna göre az öncə olmuş hərəkəti göstərəcək. O da present perfect'dir. Has fallen. Pick it up, please. Üçüncü testi dedik, C variantı oldu. Az öncə olmuş hərəkətləri present perfect ilə göstərək. The pen has fallen from the table. Pick it up, please. Qələm düşübdü stoldan. Zəhmət olmasa onu qaldır. Dördüncü testi gəldi. Best, the teacher question because she grammar rules. Baxın, best, müəllimin suallarına cavab verdi. Çünki o öyrənmişdi. Past simple, past perfect ya da cevap vermedi çünkü öğrenmemişti. Doğru cevabımız B variantı olacak. Burada birinci boşluğa past simple koyduk. İkinci boşluğa past perfect koyduk. Çünkü ikinci boşluğa niye past perfect koyduk? Mənaca belə çıxır ki, ikinci boşluqdakı hadisə birinciden daha sonra olub. Bəs müəllimin suallarına cevap vermek çünkü o qramatika qaydalarını öğrenmek. Cevap vermedi çünkü öğrenmemişti. Beşinci suala geldi. Before I left. Before'dan sonra past simple gəlində əsas cümlədə olacaq past perfect. O da A variantındadır. A variantı I had dusted all the rooms before I left the house. Mən bütün otaqların tozunu sildim. O evi tərk eləmədən qabaq. A variantı oldu. 5-ci sualı dedi uşaqlar. 6-cı suala gələk. We will go sightseeing with our parents if everything. Biz gedəcəyik gəzməyə əgər hər şey yaxşı olsa. Bu da sizin üçün sual idi. Bunu mən sizə cavabını deyəcəm. Siz şərh yazandan sonra indi isə siz bu sualın cavabını verin. Şərh budaq cümləsidir. Əsas cümlədə present future simple olanda budaq cümlədə nə olacaq? Bu sizin üçün sual idi. 6-cı sual hər testin 6-cı sualı. Sizin üçün sorulur. Onun cavabını verirsiniz, getdik 7-ci suala. As soon as ait yaxşı dərsimiz vardı və 2016-cı ili biz nə ili elan eləmişdik? As soon as ili elan eləmişdik. Çünki təqiqdə qalan soruluğu hər imtihanda elədiyi hər imtihanda as soon as-ı soruşdu. Past simple var mı? Yoxdur. O zaman as soon as-dan sonra present simple, əsas cümlədə də future simple. As soon as all are ready, we shall leave the house. Hər şəxs hazır olandan sonra biz evi tərk eləyəcəyik. Doğru cavab B variantı oldu.
8-ci sual gələr. Dad at home he to work. Dad evdə deyil, o gedibdi işə, az öncə gedib. Evdə deyil də o getmişdi. Present simple ile past perfect olmaz. Bunları da sildik. Qaldı 1 ilə 2. 9-cu testə gələr. 9-cu testə gələr. He while playing oynayarkən hokey oynayarkən uşaqlar fikir verin. Bu nə keçmişdi? Nə də gələcəkdir. Sadəcə oynayarkən o oynayarkən ayağını, dizini incitdi. Dizini incidir. Aktiv formanı seçəcəyik. 3 ilə 5 doğru cavabdır. Getdik 10-cu suala. Match the tense forms to given tenses. Vermiş cümlələrə tense formu qarşılaşdıracağıq. Belə test olanda 1-2 belə şəkildə yazırıq. Nöqtələrini qoyuruq yanına. Və başlayırıq. It is midnight and gecə yarısıdır və mən 3 saatdır ki, present perfect continuous-u qoyacaq. Çünki 4 perfect continuous-un göstəricisidir. It is the indiki zaman olduğuna görə, demək indiki zaman perfect continuous-unu qoyacaq. O da E variantı. 1-ə E. It was midnight. Burada da was olduğuna görə, burada da past perfect continuous qoyacaq. Had been studying. Don't disturb Jane. Üçüncü testdə baxın, əmr cümləsidir. Jane'i narahat eləmə. O imtihanlara hazırlaşır. Bu dəqiqə hazırlaşır imtihanlara. Ona da Z variantı yazaq. Demək, 1-ə E, 2-ə A, 3-ə Z. Olduqlar, tense formu qutardıq. 11-ci sinifin tense formunu qutardıq. Bundan sonra kitabı baxın, nə var dağınıza gəlir? Passive voice yəni. Passive voice izah edəcəyik. Ama passive voice-imiz neçədən adı? Çox test var. Wow. Bayağı bir testimiz varmış. C variantına qədər testimiz varmış. 6-cı sualın cavabını sizdən gözləyirəm. Bunun dağınıza, arxasınıza passive voice gələcək. Biz tense formu qutardıq. 6-cı sualın cavabını sizdən gözləyirəm. Cavablarınızı gözləyirəm. Uşaqları yoxlayacağım. Şərt bölməsində sizə yazacağım. Sağ olun, uğurlar.